Doğrudan da şəhərdə tıxaclar çox ciddi problem yaradır. Hər gün bəzən bir neçə saat tıxacda qalmalı oluruq. Və bütün vətəndaşlarımız doğrudan da əziyyət çəkirlər. Mən indi məsələn maşınla özüm avtomobillə gedirəm və görürəm yollarda qalan insanları, vətəndaşları, hamı gərginlik içində, kimsə gecikir, kimsə tələsir, kiminsə xəstəsi var, amma heç kəs heç yerə vaxtında gidip çata bilmir. Ve son zamanlar görmüşüm ki, hatta ben özüm katıldığım toplantılarda belə gecikmeyle toplantılara başlayırıq. İnsanlar konkret olarak gelip zamanında işe, evine çata bilmir. Bilirəm ki, ağır bir məsələdir, ama bunun neyse bir həlli tapılmalıdır. Nelerse düşünülməlidir. Yani bununla bağlı aidiyyatı dövlət qurumları var. Yəqin ki, nəsə bəlkə də hökumət toplaşıb bununla bağlı bir iclas keçirməlidir. Nəsə eləməlidir ki, nəsə bir təşəbbüs olsun ki, ben neynəmək olar ki, hansı addımlar atılmalıdır ki, vəziyyəti heç olmasa biraz stabilləşdirək.